Beyti bütün pisliklerden temizlenir. Pak elədir, ayə-i təbdirlədir. Bu sülalə, bu nəsil o qədər pak idi. Baxmayaraq ki, Həzrəti Əlinin ikinci əyalından uşaqlar oldu. Dünyada bir ögeyçilik qanunu deyilən bir şey var. Zərrə qədər Əhl-i Beytin ailəsinə bu sirayət eləmədi. Və məzlumiyyətinin sonunda bilirsiniz, suiqət nəticəsində Zəkəriyyə əleyhissalam özü şəhadət edirlər. Həzrət şəhamətlə yaşadı, şəhamətlə də şəhadətə gitti. Can verən anında da kin, həsəd nümayiş elətdirmədi. Hətta öz qatilinə belə özünə arzuladıqlarını arzuladı. Bilirsiniz, biz mən nə yesəm ona da ondan verim. Mənə bir zərbə vurur, siz də ona bir zərbə vura bilərsiniz. Bir mərd-mərdanə ömür yaşadı və mərd-mərdanə də dünyadan köçdü. Allaha and verirəm, İmam Hüseyin ağanın bugünkü gecələrinin şərabətinə. Bizə də şəhamətli ölüm qismət edəsidir. Zəlalətlə ölüm. Şərafətli, gözəl ölüm. O gözəl ölümdə tərbidə bilmirəm, onu qismət edəsidir. Hansı ölüm ki, gözəl ölümdə, Allah onu bizə qismət edir. Həzrəti Yusuf Peyğəmbərin duasıdır o. Bütün məqama gəlib çatandan sonra, sonda bu elə ilahi, məni sən yarattın, sən yaşatdın, məni salihlərlə qiyamətdə məşhur elərsən. Bütün Quran təfsirlər, Quranın ayətidir bu. Bütün təfsirlər deyir, salihlərdən məqsəd Əhl-i Beytdir. Həzrəti Yusufun özünün də təmənnası vardı ki, Peyğəmbərin Əhl-i Beyti ilə qiyamətdə məşhur. Görün, nə böyle şərafətin ziyasına, nuruna və müsübətinə bu gecə Allah nəsib eləyəcəm olabilir. Amma bu günlər Məhərrəmin əvvəl 3 günü, 4 günüdür istəyəm, Həzrəti İmam Hüseyin ağanın öz vətənindən çıxmağından necə kəlmə söhbət edib, söhbəti ondan tamamlayaq. İmam Hüseyin əleyhissalam sabah ki Mədinədən çıxacaqdı. Tarixçilər yazırlar, bugün Mədinə əhlinə elan elədi, car çəkdirdi. Havuz Bəni Haşim məhəlləsinə gəldi. Həzrəti İmam Hüseynin sözü var. Car çəkildi, bütün şəhər əhli yığıldı bir yerə. Bütün şəhər əhli bir yerə yığılandan sonra Həzrəti İmam Hüseyin əleyhissalam sözün bəyan elədi cəmaata. Dedi, Mədinəlilər, sabah sizi tərk edəyəm. Və istədim, son dəfə havuzundan söhbət edəyim. Bir görüşüm, biz bir şəhərdə adamlarız. Həm vətən